Çoxdan gözlənilən Amerika Birleşmiş Ştatlarının dövlət katibi Antony Blinkenlə Avropa Komissiyasının rəhbəri Ursula von der Leyen və Ermənistanın baş naziri Nikol Paşinyan arasında keçiriləcək Brüssel görüşü nəhayət ki 5 aprel tarixində baş tutdu. Görüş xeyli maraqlı detallarla yadda qaldı və Ermənistanda bir qədər məyusluq yarattı. İlk növbədə görüşdə İravanın ümid bəslədiyi əsas məsələyə, hərbi yardım və təhlükəsizlik təminatına toxunulmadı. Təbii ki, bu gizli qapılar arxasında müzakirə edilə bilər, ancaq bununla bağlı heç bir rəsmi açıqlama olmadı. Bu, erməni cəmiyyətində bir qədər çaşqınlıq yarattı. Çünki onlar bu görüşü Ermənistanın qərbə inteqrasiyası rolunda əsas başlanğıc hesab edirdilər və ümidləri çox böyük idi. Görüşün digər diqqət çəkən məqamı isə maliyyə məsələləri ilə bağlı oldu. Buradakı maraqlı detal isə Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının Qarabağ erməniləri üçün ayrıca maliyyə yardımı ayırması idi. Səbəb kimi isə Qarabağ köçkünlərinin Ermənistan ictimaiyyətinə inteqrasiyası göstərilirdi. Bununla da Qərb artıq Qarabağdan gedən ermənilərin geri qayıtmayacağını qəbul etdi və onların Ermənistanda birdəfəli yaşamasını dəstəklədiyini göstərdi. Bu isə Fransanın mövqeyinə ziddi. Washington və Brüssel Parisin mövqeyini nəzərə almadılar və bu məsələyə birdəfəlik nöqtə qoydular. Ermənistanın özünə ayrılan maliyyə vəsaiti də olduqca maraqlı rəqəmdir. Paşinyan hökumətinə Avropa İttifaqı 270 milyon avro, Amerika Birləşmiş Ştatları isə 65 milyon dollar yardım ayıracaq. Ermənistanı Rusiya qarşısında qorumaq barədə söz verən Qərbin ayırdığı bu pul heç İrəvanın illik sosial xərclərini ödəmək gücündə deyil. Qaldı ki, Ermənistanı Rusiya qarşısında qoruya. Nəzərə alaq ki, Ermənistan qaz məsələsi və digər məsələlərdə Rusiyadan çox asılıdır. Antony Blinken və Ursula von der Leyen'in Azərbaycana qarşı qərəzi bütün görüş boyu özünü göstərdi. Bir dəfə də olsun Azərbaycanla bağlı məsələyə toxunulmadı. Hətta sülh müqaviləsinə belə münasibət bildirilmədi. Bu, bir daha görüşün mahiyyətini üzə çıxardı. Qərb diplomatları Paşinyanın dırnaqarası sülh kəsişməsi layihəsinə dəstək verdiklərini bildirdilər və bu layihəni çox qabartdılar. Halbuki ondan daha böyük miqyasda olan və konkret məsələlərin ehtiva olunduğu Azərbaycan Prezidenti İlham Əliyevin təklif etdiyi Qafqaz evi barədə heç nə deyilmədi. Bu da riyakarlığın ikinci bir nümunəsi idi. Digər bir maraqlı məqam isə Gürcüstan-Ermənistan əlaqələri barəsində deyilənlər idi. Həm Blinken, həm də von der Leyen Ermənistanın Gürcüstanla əlaqələri barədə uzun-uzadı danışdılar. Ancaq bölgəyə sülh gətirəcək Azərbaycan-Ermənistan əlaqələri barədə heç nə demədilər. Bu, bir daha onların sülh istəmədiyini, Azərbaycanı bölgədə təcrid vəziyyətinə salmaq istədiklərini ortaya qoydu. Azərbaycana qarşı qərəz o vəziyyətə gəlib çatdı ki, əsas müəllifin rəsmi Bakının olduğu bir layihədən, Yaşıl Enerji Dəhlizindən söhbət açıldı. Ancaq layihənin əsas müəllifinin adı açıqlanmadı. Bu layihəyə görə Qara dənizin altından Avropaya qaz kəmərinin çəkilməsi planlaşdırılır. Ursula von der Leyen Ermənistanın da bu layihədə iştirakını dəstəklədiyini və bu məsələdə Gürcüstanla fəal əməkdaşlığın vacibliyini vurğuladı. Xanım von der Leyen'in unutduğu ya da xatırlamaq istəmədiyi məqam isə layihənin əsas ölkəsinin Azərbaycan olmasıydı. Əgər Ermənistan layihədə iştirak etmək istəyirsə, bu bir halda mümkündür. Azərbaycanın haqlı tələblərini qəbul edərkən sülh müqaviləsinə imza atmaqla. Beləliklə Qərb Ermənistanı öz qanatları altına aldı. Həm Amerika Birləşmiş Ştatları, həm Avropa İttifaqı birdəfəli şəkildə bu ölkəyə dəstək olduqlarını göstərdilər. Bu, Azərbaycana qarşı haqsızlığın, ədalətsizliyin növbəti səhifəsi idi. 30 ildən çox torpaqları işğal altında qalan, 1 milyondan çox vətəndaşı məcburi köçkün halına salınmış, hazırda isə minna terrorundan əziyyət çəkən bir ölkəni görməzdən gələnlər nə qədər riyakar, ikiyüzlü siyasət yürütdüklərini bir daha bütün dünyaya nümayiş etdirdilər.